أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح صدري ويسر لأمري واهل العقدة من لساني يفقه قولي أما بعد دير المسلمان الله لقروب Namazın or rukunları rukunlarının açıqlamasındayıq. Biz keçən dəfə, keçən dəfə namazın şərtlərini saydıq. Və biz o barədə danışdıq ki, buna çox diqqət yetirmək lazımdır, olduqca diqqət yetirmək lazımdır. Çünki namazı qılmaq qədər də namazın şərtlərinə, rukunlarına əməl etmək o qədər də vacibdir. Çünki bu rukunlara, şərtlərə əməl etməsən, o namazı qılmamış sayılırsan. Yəni sən qılmısan, amma qiyamət günü sənin məsələn bu ayın bu günündə olan filan namazını yox göstərəcək. Göstərir ki, qılınmayıb. Daha orada sən e, deyə bilməz, insan orada deyə bilməz ki, ay yox, mən qılmışam. Deməli, orada yoxdursa, göstərmirsə, deməli yıqılmamısan ya düzgün qılmamısan. Deməli namazı düzgün qılmaq lazımdır. Biz bütün işlərimizdə istəyirik yaxşısını əldə edək. Bazarlıq edəndə hər şeyin yaxşısını almaq istəyirik. Ev alanda yaxşısını istəyirik. Kimsə razı olmasın. Necə nə olur olsun ev olsun. Xeyr. Çalışırıq ki yaxşı olsun. Bəs necə olur ki namaza gəldikdə necə oldu qulaqçı? Diqqətli olmaq lazımdır. Ay atam belə qılardı. Mən filmdə belə gördüm. Bir nəfər mənə belə dedi. Bunların heç biri dəlil deyil. Dəlil budur ki, sən elə ünvanla namazı öyrənməlisən ki, o ünvan sənə qaydaları sırf dəlilləri ilə göstərsin, sübutu ilə göstərsin. Yoxsa necə gəldi deyil. Bəli, namazın şərtləri bildik ki, namazdan qabaq görəcəyimiz işlərdir. Namazdan qabaq görəcəyimiz işlər idi ki, onları qeyd etdik. İndi namaz başladı. Namazın içində bəzi əməllər var ki, rukun deyilir ona. Rukun, yəni dirək, yəni dayaq, yəni namaz bunların üzərində dayanıb. İndi biz bu dərsimizdə 12 12 əlaməti sayacağıq ki, bu 12 əlamətlər namazın dirəkləridir. Bu 12 rəqəmi ola bilsin ki, başqa kitabda, başqa yerdə 14 olsun. 14 yeni şeylər deyil. Sadəcə olaraq burada 1 2 iki, iki şey bir eyni yerdə qeyd olunurdur deyə o 12 kimi gedir. Yəni onları da ayırsaq elə burada da 14 olur. Amma burada 12 kimini qeyd edirik ki, yəni e, bəziləri bir-birinin içində qeyd olunsun. Necə ki, şərtlərdə məsələn bəziləri geyimi ayrı sayır. Am biz isə geyimi təmizliyin içində saydıq. Çünki zaten təmizlikdən danışılacaqsa, elə geyim və namaz qılan yer də onun içində gedir. Bu şəkildə. Yəni rəqəmlər sizi çaşdırmasın. Namazın rukunları neçə nədirsə, hamısı burada deyilir. 12 də deyə bilər, 14 də deyə bilər. Namazın rukunları o deməkdir ki, bu namazın dirəyi idi. Dirək olmasa, həmin həmin əşya qalmaz. Sökülər aşağı evi necə dirəyi saxlayırsa, hər nəyi dirəyi saxladığı kimi, o olmasa həmin şey məhv olur deməkdir. Namazın da dirəyi bu əlamətlərdir. Rukunların fərqi budur ki, indi biz burada rukunları sayırıq, sonra namazın vacibatını sayılacaq. Vacib olan şeyləri və müstəhab olan şeyləri var. Vaciblə rukunun fərqini fərqlərini biz biləcəyik. Rukun o şeydir ki, bu deyilənlərin birini etməsən Namaz səhih deildir. Düşünürsənmı? Namazın səhih deildir. Və ya xudda ki biz fiqhi qaydalarda onu keçmişik və yenə də keçərik. Və ya xudda ki məsələn bir insan Fatiha rukunlardan biridir. Əgər namazda o rukunu deməyibsə, həmen rükat sayılmır. Bir rükat artıq qılmalıdır. Bax belə. İndi biz bütün təvərrüatına daha burada qeyd edənmərik. Bizə lazımdır rukunları sayaq. Sadəcə olaraq hər rukun barəsində qısa məlumat verilir. Rukunlardan birincisi biz şərtlərdə niyyətdə bitdik. Niyyətdə qutardıq. Şərtlərin axırıncısı niyyət idi. Əslində niyyətin özü namazın namazdan qırağda olan əməllərlə namazın içində olan əməllərin ortasıdır. Yəni artıq namazın başlanğıcı niyyət idi amma namaza qədər idi o. Namaza duruşda birinci rukun qiyamdır. El qiyamu ma'al qudrah. Güc yetdikcə ayaq üstə qalmaq. Yəni namaz ayaq üstə qılınmalıdır. Bu rukundur. Kimsə desə ki, nə fərqi var? Mən oturub qılıram. Yorğunam. Namazı vacibdir. Yorğunçluğa görə halım yoxdur kimi Tənbəllik belə şey üçün namazı oturan yerdə qılmaq olmaz. O namaz batildir. Namaz batildir. Namaz ayaq üstə qılınmalıdır. Çünki Allah Subhanahu Quraan-ı Kərimdə "Və qumū lillāhi qānitīn" Allah üçün ayağa qalxın deyə əmr etmişdir. Ayaq üstə qalıb namaz qılmağı bizə əmr etmişdir. Resulullah sallallahu alayhi ve sellem buyurmuşdur. Səli qaimən, fa in lam tastați, fa qaa'idan. Fa in lam tastați, fa ala jamb. Namaz ayaq üstə qılınar. Bax bu 1-ci şərtdir, qaydadır. Əgər bacarmasan, yəni bacarmır, mümkün deyil, əsla mümkün deyil, ayaq üstə qalsa yığılacaq. Və yoxdur ki Allah qorusun, əməliyyat olunub. Və yoxdur ki minikdədir, ayaq üstə qala bilmir. Bəli, bu şəraitdə Rasulullah demişdir ki, o zaman oturan yerdə qıl. Əgər onu da bazarmasan, uzanan yerdə qal. Yəni oturan yerdə qılmaq mümkün ikən, məsələn, qatarda gedir. Qatarda təbiidir ki, yatağının üstündə qılır deyə, oturan yerdə qalacaq. Ayaq üstə qalmaq mümkün deyil. Deməli oturan yerdə qalmaq mümkündürsə uzanan yerdə qılsa namazın batildir. Deməli oturan yerdə qılmalıdır. Oturan yerdə mümkün olmasa, məsələn əməliyyat olunub, e, məsələn ona bir alçı qoyulub ona, yəni ki, yəni ki, ruscası gipsdə, gips qoyulub, yəni ki bu heçcür qala bilmir, bəli, o zaman bəli uzanan yerdə namazını qılar və uzandığı da ki necə uzana bilirsə o şəkildə. Deməli namazın birinci rukunu namaz ayaq üstə qılınmalıdır. Ayıq üstə qalınmalıdır. Bu qiyam sözü, yəni düz qalmağa deyilir. Namazda düz qalmaq, indi onun formasına gəldikdə isə, artıq formasını Rasulullah sallallahu alayhi və sallam bizə göstərmişdir ki, qiyam e, qiyama durduqda mələklər Allahın huzurunda durduğu kimi durun demişdir. Deyirlər ya Rasulullah, mələklər Allahın huzurunda necə durur ki? O demişdir: sağ əlləri sol əllərinin üstündə və biri-birlərinə sıx birləşmiş halda başlarını da aşağı dikmiş vəziyyətdə. İndi onu özünüz təsəvvür edin. Sağ əl sol əlin üzərində çiyin-çiyinə sıx yapışıblar, hətta zərrə qədər yer yoxdur aralarında. Sıx yapışıblar biri-birinə və başları da aşağı dikilib. Yəni namazda başı dik tutmazlar. Başı aşağı tutarlar. Yəni yani, yani Rəbbimizin huzurunda bu təvazökar duruşdur. Bu Rəbbimizin huzurunda duruşun qaydasıdır. İkinci rukuna keçsək, ikinci rukun takbiratul ihramdır. Takbiratul ihram. -ihram. Yəni niyyətdən sonra Allahu akbar sözünü demək Bu rukundur. Buna niyyət takbiratul ihram deyilir. Haram edən təkbir. Haram edən təkbir. Bu nə deməkdir? Bu təkbirə deyən kimi, yəni elək ki, əllərini qaldırdın niyyətdən sonra, dedin ki Allahu akbar. Ondan sonra sənə haramdır 4 şey. Namazdan xaric danışmaq, yemək, hərəkət etmək və içmək. Deməli, namaz xaricində heç bir kəlmə danışanmazsan və namaz xaricində heç bir e, hərəkəti də edə bilməzsən. Söz və hərəkətlər sənə qadağandır. Yalnız namazın daxilindəki hərəkətləri edə bilərsən. Bir də ki, yeyib içməkdir. Yəni namaz qılır, yeyib içmək deyil də, işte. yəni ola bilsin ki, ağzına bir barbaris qoyub və yaxud təkcə namaz qılır boğazı quruyanda əlinə atır sağdan məsələn suyu götürür bir az içir ki boğazı istansın. O namaz batildir. Olmaz. Heç bir halda namazın içində yeyib içmək və artıq hərəkətlər etmək olmaz. Yalnız namazın hərəkətləri icazəlidir. Buna görə də ona təkbirətül ihram deyilir. Yəni haram edir. Təkkbirdən sonra haram olur. Resulullah sallallahu aleyhi ve sellem buyurmuştur. Tahrimuha et tekbir, tahliluha et teslim. Namazın haram edeni tekbirdi, halal edeni salamdır. Yani tekbir getirdikten sonra bu dört şey sana haram olur, salam verdikten sonra sana halal olur. Yani salam verdikten sonra istediğin kime hareket edersen, istediğin sözü danışabilirsin. yeyib içə bilərsən. Deməli, takbiratul ihramla haram olur sənə tahlilə qədər, ey təslimə qədər. Təslim, yəni əs-sələmu aleykum və rəhmətullah və bərəkətuh sağ çəyin. Sağ çəyinə salam verəndən sonra rukun bitmişdir. E, deməli, ikinci şərti oldu takbiratul ihram. E, i̇kinci rukunu oldu takbiratul ihram. Üçüncü rukunu Qiraatul Fatiha Fatiha suresini okumak Yani Bismillahirrahmanirrahim ile başlayıp Elhamdülillahi Rabbil alemin Ta vela dallin Bu su yani bu sureni okumak rukundur. Kim Fatiha suresini okumazsa namazı batildir. Resulullah sallallahu alayhi ve sellem buyurmuşdur. La salata limen lam yaqra bi Fatih al-Kitab. Kimin Fatiha surəsi yoxdursa, onun namazı yoxdur. O namaz qılmamışdır deməkdir. Deməli Fatihal Fatiha rukundur. Birdən bir insan namazın bir rükətində Fatihəni unutdu. Növbəti rükətdə yadına düşdü ki, mən məsələn ikinci rükətdə Fatihəni oxumamışam. Səhvən bunu etsə, o zaman namazı 1 rükət çox qılacaq. Çünki həmin rükət artıq sayılmır. Sənin hal-hazırda qıldığın rükət e, məsələn 2-ci rükətdə idinsə, avtomatik bu oldu 1-ci rükət. Çünki Fatiha demədiyin surə həmin rükət sayılmır. Həmin rükət sayılmır. Çünki rukunu etməməsən Fatiha rukunlardan biridir. Və sonra növbəti rukun ar-ruku. Ruku etmək. Ruku. Ruku, yəni Fatiha və surə oxunduqdan sonra əlləri dizlərə qoyub beli düz tutub başı da düz tutmaq. Gözlərlə ikisə ya elə düz baxmaq ya da səcdə yerinə baxmaq. Yani bu duruşa ruku değilir. Nece ki Allah subhanahu wa buyurmuştur. Ya eyyuhallezine amanu urku'u vasjudu. Allah subhanahu wa buyurur ki ey iman edenler ruku edin, secde edin. Demek ruku etmek özü rukundur. Kimse rukunu unudarsa, Növbəti rükətdə yadına düşsə ruku etməmişəm, həmin adamın da həmin rükəti sayılmır. Çünki rukununu unudulmuş rükət sayılmır. Rukunlardan hər hansı biri olursa olsun. Yalnız e, o, təkbiratul ihramdır ki, birinci təkbiratul ihramdır ki, onu etməsən namaz bütöv batıldır. Çünki namaza giriş etməməsən. Növbəti rukunlarda isə hansını unutsan, həmin rükət sayılmır. Sonra ar minar ruku Rukudan kalkmak Demeli ruku özü rukundur Rukudan kalkmak da rukundur Bu ne anlamına gelir? Yani bir insan Rukunu edip Subhana Rabbiyal Azim Üç defa dedi Yarı kalkmıştı gitti secdeye Yani biraz başını kaldırdı gitti secdeye Namazı batildir Çünkü Rukudan qalxıb tam qiyam vəziyyətində qalmaq. Yəni Fatihəni oxuyanda necə qalırdınsa, həmin vəziyyətdə qalmağın özü rukundur. Hökmən belə qalmalısan. Deməli rukudan sonra, yəni 3 dəfə subhana rabbiyal azimi sözünü demək ən azı 3 dəfədir. Bəziləri 1 dəfə də deyiblər, amma ən gözəli 3 dəfədir. Artırmağa gəldikdə isə Nə qədər istəsən artura bilərsən. Amma çox artırmaq tək qalandadır. Cemaahatı incitmək olmaz. Tək qılırsansa 50 dəfədir, özün bilərsən. Amma cemaahət qılırsansa lap çox demək olmaz. Yəni 5-7 dəfə kimi deyə bilərsən, daha çox olmaz insanları incitmək olmaz. Deməli rükudan qalxmağın rükunu edib sonra qalxmağın özü də rukundur. Qalxdıqdan sonra isə İki cür duruş qaydası vardır. 1. Fatiha'nı oxuduğunda necə qalmışdınsa həmin vəziyyətdə, yəni əlləri sinəyə qoymaq da var və yaxud da ki, əlləri böyürdən asmaq da var. Bu iki rəyin ikisi də keçərlidir. Ən e, necə deyirlər, racih olanı isə əlləri böyürdə qoymaq keçir. Çünki ikisi də səhihdir, amma ki İslam ümməti arasında geniş yayılmış əllərin bəürdə qoyulmasıdır. Ona görə də əgər sən elə bir cəmiyyətdə namaz qılırsan ki, onlar əllərini bəürdə asırlarsa, o zaman onlara mütabiət etmək, yəni təşviş yaratmamaq, sorğu-sual çıxartmamaq üçün daha gözəl olar belə etmək. Amma birisi əllərini bağlayarsa, əsla ona bu nədir demək doğru deyil, o da sünnədir. Növbəti rukun əs-sucud sucud, sucud yəni səcdələr bir səcdə yox iki səcdənin ikisi birlikdə rukun sayılır səcdələr rukundur necə ki Allah Subhanahu taala rukuda da buyurmuşdu ruku üçün buyurmuşdu ya eyhelləzin əmənə əmən ruku vəs-sucud ruku edin və səcdələr edin deməli səcdənin özü də rukundur səcdə nədir 7 əzâ yerə toxunmalıdır. 2 əl, 2 diz, 2 ayaq barmaqları. Və bir də ki alın. Alınla burun birlikdə yerə dəyməlidir. Bu hala səcdə halı deyilir. Səcdədə də əlləri biraz geniş tutmaq lazımdır. Yəni dirsəkləri böyrə yapışdırmaq olmaz. Dirsəkləri açmaq lazımdır. Səcdə halı budur. Səcdədə də 3 dəfə subhana rabbiyal a'la sözü deyilir. Növbəti rukun al-julusu bayna sajdatein. İki səcdə arasında oturmaq. Yəni iki səcdə arasında oturub fasilə verməyin. Özü rukundur, dəyərli müsəlmanlar. Kim səcdədən qalxar, qalxmaz, səcdəyə getsə namazı batıldır. Yəni qalxar qalxmaz nə manada. Yəni tam başını qaldırmamış. Səcdədən qalxmışdı elə. Yarımçıq qayıtsa namazı batildir. Necə ki bir nəfəri Rasulullah 3 dəfə qaytarıb demişdir: "Get namazı yenidən qıl. Get namazı yenidən qıl." Ona 3 dəfə qıldırmışdır nə üçündə də eyni cür qıl, qılmas qıldığından sonra Rəsulullah ona demişdir ki namaz belə qılınma. Sonra onu başa salmışdır. Əməlləri onlardan biri də budur. İki səcdə arasında bir fasilə ver. Yəni başı bir yarımçıq qaldırıb yenidən qayıtmaq. Namaz pozulur. Ə, e, nəzər ki, bu barədə Rasulullah sallallahu alayhi və sallamın bir hədisi də qeyd olunur ki, kana iza rafa'a ra'sahu min as-sajdati lam yasudd hatta yastawi jalisan. Rasulullah sallallahu alayhi və sallam səcdədən qalxanda, qalxdıqdan sonra yerdə oturardı. Tam oturmamış heç vaxt ikinci səcdəyə getməzdi. Deməli səcdədən sonra oturmaq. Biz bilirik ki iki səcdə arası da daha doğrusu. Biz bilirik ki iki səcdə arası zikirlər də var. Rabbighfirli, Rabbighfirli, Rabbighfirli. Bir dəfə və ya o da ki 2 və ya da 3 dəfə bunu demək var. Və ya o da ki başqa zikirlər də var. Rabbighfirli vərhamni və afini və rfa'ni və rzuqni. Bax belə zikirlər də vardır. Kim hansını istəsə əzbərlə bilər və onu da unutmayaq ki, iki səcdə arasında olunan dualar müstəcəb dualardan sayılır. Yəni geri boş qayıtmayacaq, inan ki. Ona görə də elə dua et. Elə dediyimiz zikir duadır. Ən gözəl dua budur. Rabbiğfirli, Rabbim məni bağışla. Mənim ruzumu ver. Məni ucalt, məni elimləndir. Mənə rəhmet. Baxın görün nə dualardır. Həm dünyanı istəyir, həm axirəti. Növbəti rukun atma'ninata. Atma'ninata. Bu, yəni mütməinnlik. Mütməinnlik. Yəni tam arxayınçılıq. Bu nə deməkdir? Bütün əməllərdə, yəni rukudan qalxdıqdan sonra, səcdədən qalxdıqdan sonra Və yaxud da ki səcdəyə getdikdən sonra, səcdədə, yəni hansı əmələ başladınsa, həmin əmələ tam oturmaq, həmin əməli tam etmək. Yarı-yarısı deyil. Məsələn, səcdəyə çatdı, subhanə rabbiyal aləq oxudu. Yəni belə deyil. Yəni səcdəyə getdikdən sonra sanki bütün bədən otursun səcdəyə. Yəni bütün sümüyələr yerinə qalxdı, yerinə oturdu. Secdədən qalxdıqdan sonra tam oturdu, beli düzəldi, rahatlandı. Bax buna mutmainnə deyilir, mutmainnlik. Yəni arxayınçılıq bütün əməlləri mükəmməl etməyin özü rukundur. Yəni təlaşla namaz qılmaq, təlaşla. Sürətli, hərəkətli qalxdı, qalxan kimi rukuya getdi, rukudan rukuya gedən kimi rukudan qalxdı. O namaz batildir. Mutmainnlik yoxdur orada mutmainlik, yəni arxayincilik, rahatlıq, namaz rahatlıqçındır. Namaz söhbətdir. Namaz aləmlərin Rəbbindən söhbəti başlamağısan. Nə edirsənsən, ey Allahın qulu, sən nə edirsən? Sən ən aciz insanların qabağında onu etmirsən vəzifəli. Sən məmurların, icra hakiminin, polis rəisinin, dövlət başçısının qarşısında əsla belə edə bilməzsən. Əsla Həs ola bilərmi sənin on təklifin var gedib icra başçısı ilə və ya hökmdar ki dövlət başçısı ilə görüşməsən dərdivi deyəcəksən girib sürətlə tez bazar ona deyib çıxarsanmı xeyr göz yaşı tökürsən ağlayırsan filan kəs məni incidir filan kəs məni belə etdi xahiş edirəm aməllər mən mənim işimə baxılsın nə olur ki bəs sən ölüb çürüyəcək torpağa dönəcək və yaradılışı da nütfədən olan insana bu qədər yalıvarırsan. Aləmlərin Rəbbinin huzuruna nə olub sən ətalaşdasın? Qaçaqaçdasın. Nəyə tələsirsən? Hansısa filmə baxmağa, yoxsa ucuz bir şeyin dalınca qaçınmağa tələsirsən? Yəni dünyaçınmı, ticarətçinmi? Yəni həqiqətən, həqiqətən kim namazı tələm tələsik qılırsa, onun Allahı hələ yaxşı anlamayıb. O. O halə Rəbbini yaxşı anlamayıb. Yaxşı anlasaydı o bilərdi ki, mənim axtardığım burdadır. Mən nə axtarıramsa o buradadır. Bu mənə verəcək, danışdığım mənə verəcək. Və ona görə eləsən ən gözəl Allah elə göz yaşı tük. Gedib rəisin, vəzifəli insanların qabağında göz yaşı tökmə. Çünki onların qabağında göz yaşı tökəndə alçalır insan. Amma Allahın qabağında göz yaşı tökən insanlar uca insanlardır. Biz niyə bu günlər bəzi möminləri min ildə keçirib yenə də xatırlayırıq. Çünki onlar Allahın qabağında aciz olublar, amma insanın qabağında qururlu olublar, şərəfli olublar. Asla onların qabağında özlərini sındırmayıblar. Bəli dəyərli müsəlmanlar, namaz qılarkən əməlləri mutmaennliklə etmək lazımdır. Tələm-tələsik deyil. Növbəti rukun təşəhhüddür. Təşəhhudul axir, sonuncu təşəhhüd bir var. Məsələn, dövr rükətli namazda ikinci rükətinin və təşəhhüdü o yox. Sonuncu rükətinin təşəhhüdü. Yəni süb namazında o bir dənədir. Təşəhhüd elə yəni həmin təşəhhüddür. Amma qalan namazlarda isə iki təşəhhüdü vardır. Onların ikincisi. Yəni birinci təşəhhüdü unutsan o rukun deyil. Onun qaydası var. Onu öz zamanında deyiləcək. Ama rukun olan teşehüdü unutsan namazın batıldır. Demek ki teşehüd ettehiyyatü lillah ve salavatü ve tayyibat. Esselamu aleyke eyyuhen nebi ve rahmetullahi ve bereketuh. Esselamu aleyna ve ala ibadillahi s-salihin. Eşhedü en la ilahe illallah ve la şerikele ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu. Bak bu teşehüddür. Bunu demeyenin namazı batıldır. və bunu da çox önəm vermək lazımdır. Bu təşəhhüd və sonuncu təşəhhüddən söhbət gedir. Sonuncu təşəhhüd rukundur və bunu xüsusən yadda saxlamaq lazımdır. Yəni təşəhhüd deyəndə hamısı yox, sonuncusu. Və bir də burada e, rukunlardan biri də e, əs-səllatu alənnəbi Allahın nəbisinə salam göndərmək. Yəni təşəhhüddən sonra sonuncu teşehhüdden sonra Allahümme salli ala Muhammedin ve ala ali Muhammed Kama sallayta ala İbrahim e ve ala ali İbrahim İnneke hamidun mecid Allahümme barika ala Muhammedin ve ala ali Muhammed Kama barakta ala İbrahim e ve ala ali İbrahim İnneke hamidun mecid Bak bu sözü demek rükundur. Yani Allah'ın Resulüne salavat göndermek. Çim göndərməsə namazı pozulur. Bir şey sizi diqqətinizə çatdırım ki, bu salavat mövzusuna gələndə bəziləri deyir ki, əgər sürətli tələsirsənsənsən, yəni həqiqətən ciddi bir iş var, minik səni gözləyir. Ola bilər də yol gedirsən, avtobus səni gözləyir ki, sən namazı qılasan, cemaət səni gözləyir. Məsələn, belə bir tələsik olanda bu Allahumma salla ala Muhammad va barik la birlikdə deyil, təkzə salavat çəkmək də kifayət edir. Allahumma salli ala Muhammadin wa ala ali Muhammad. Yəni bunu demək də de, sənə kifayət eləyər amma zəruri hallarda. Yəni normal hallarda deyil. Növbəti rukun at-tartib baynal arkan. Rukunların arasındakı tərتیب. Yəni sıralama. Yəni birinci təklidatul ihram gəlir. Sonra Fatiha surəsini oxuyursan sonra ruku və səcdə edirsən. Deməli kim bunları qarışdırsa, məsələn Fatiha-nı oxumamış rukuya getdi. Rukudan qalxdı Fatiha-nı oxusa və yauppd ki, səjdaları edib sonra ruku etdi. Yəni bunların yeri qarışdırılmamaldır. Qarışdırılsa batildir. Rukunların yeri ha, rukunun. Məsələn biri Fatiha-nı oxumamış suru oxuyub. Təklilətül-ihramı deyəndən sonra başladı suru oxumağa. Sonra ayıldı ki, subhanallah, mən surə oxuyum, Fatiha oxumalı idim və bu yerini səhv salıb. Bu səhv salma pozmur. Çünki Fatiha rukundur. Fatihadan sonrakı surə rukun deyil. Ona görə də qayıdıb təzədən Fatiha-nı oxuyur, sonra surəni oxuyur. Deməli, bunlar Fatiha-nın özü rukundur. Deməli, rukunların tətbiqinə fikir vermək lazımdır. Və burada sonuncu rukun göstərilir: At-təslim. teslim yani esselamu aleykum ve rahmetullah sağ demek sağ salam verdikten sonra namaz bitmiştir sağ salamı rukundur sol çiğne, salamı ise rukun değil yani birden birisi sol salam vermeden namazdan dursa namazı sahihtir bu o demek değil böyle etmek lazımdır ama mümkündür yani olsa zararı olmaz və yaxud da ki onun qaydalarını biz deyəcəyik. Deməli bu rukunlar idi. Saydığımız bu rukunları da, xahiş olunur ki hələ tək də ki yazın, onları götürüb əzbərləmək lazımdır və bilmək lazımdır ki, namazda rukunlarda nə xata etsən namazın batildir. Vəsəlamu aleykum və rəhmetullah və bərəkətu.